Ve bunlar yeni iş yerlerinin yaratılmasında maraqlı değil. Artan əhalinin deməli, daha sonra onlar meydanlarda görəcəklər. Hakimiyyət üçün az əhalini idarə etmək daha asandır. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert çox əhalinin daha çox tələblərinin olacağını bildirib. Hakimiyyət əhalinin sayını ona görə azaltmaq istəyir ki, neftdən gələn gəlirləri özləri və ətrafları üçün xərcləyib, rahat yaşasınlar deyə Vahid Məhərrəmli əlavə edib. Marağı ondadır ki, bilsiniz, az əhalini idarə etmək daha asandır. Az əhalini idarə etmək daha asandır. Nəinki, əhalinin sayı çoxalarsa, tələbat artar, hər şeyə tələbat artacaq və bunlar yeni iş yerlərinin yaradılmasında maraqlı deyil. Artan əhalinin, deməli, daha sonra onlar meydanlarda görəcəklər, o insanlar iş yeri tələb edəcəklər. Belki uşaq pulu tələb edəcəklər, sonra pensiya tələb edəcəklər və hökumət bunun qarşısında aciz olacaq. Bir var meydana çıxsın az sayda adam və bunun polisləri kifayət qədər çoxlu saydadır. Hatta bu yaxında biz bir tədbirdə sayırdıq, bir adama 50 polis düşür, utanmırlar, 50-si də bir adamın üstünə qaçır, bir qadının üstünə 50 nəfər qaçır. Yəni, bunların məqsədi ölkədə əhalinin sayını azaltmaqdır ona görə ki, bunlar rahat istəyirlər ki, hakimiyyətdə ömürlərini uzatsınlar. Niyə bunlar düşünməlidir ki, məsəl üçün, əhali üçün geniş yer yaratmaq? Bunlar düşünür ki, neftdən gələn gəlir kifayətdir ki, bir qrup adam, deməli, o hakimiyyətdə olanlar və onların ətrafında olanlar, yaxşı yaşasın, firavan yaşasın və bunlara da kifayət edir, təxminən o vaxt deyirdilər ki, 500 min, lap olsun 1 milyon adam. Yəni bunlar istəyir ki, əhalinin sayı sürətlə azalsın və bunların belə olan halda problemi, yəni hakimiyyətdə ömrünü uzatmaq üçün problem olmayacaq. O belə düşünürlər. Yalnız bir məqsədlə əhalinin sayını azaltmaqda maraqlıdırlar ki, hakimiyyəti bunların hakimiyyətinə deyək ki, hər hansı bir təhlükə olmasın.